İngilizce öğrenmek isteyen herkese salam. Bugünkü videomuzda sizinle oxuma mətninə aid olan tapşırıqlara baxacağıq. Ve bu tapşırıqları işleyerken çalışacağıq ki, mətini oxumayaq, yəni vaxtımızı mətinin oxunmasına sərf etmeye, sadece suallara baxmaqla ve bu suallara uygun olarak mətindeki bazı cümleleri müəyyənləşdirməklə cevapları tapmağa çalışacağıq. Eğer istəsəniz, siz mətnə kısa bir nəzər salın. Yəni tam oxumaq demirəm, sadəcə bəzi özel sözleri tapmaq lazımdır. Ümumiyyətlə, mətin oxuyarkən, mətnə aid olan tapşırıqları işləyərkən, yaxşı olar ki, xüsusi qeydlər götürərsiniz. Bu qeydlər nələr olmalıdır? Xüsusi isimlərin altından xətt çəkə bilərsiniz. Əgər saylar, tarixlər, rəqəmlər verilibsə, onların altından xətt çəkə bilərsiniz ki, sualları oxuyarkən sizə lazım olan cavabları bu altından xətt çəkməyiniz köməkliyi ilə rahatlıqla tapa biləsiniz. Yəni, siz artık biləcəksiniz ki, altından xətt çəkilmiş sözler sizə lazım olan sözlerdir. Ya xüsusi isimlerdir, ya hər hansı bir tarixdir və yaxud nəyinsə adıdır və yaxud hər hansı bir feil ola bilər və s. Əgər hazırsınızsa, mətnə qısa bir nəzər saldınızsa, gəlin başlayaq elə ilk sualdan. What's the passage mainly about? Mətin nə haqqındadır? Bu sual bütün oxu mətnlərində qarşınıza çıxacaqdır. İmtahanda olacaq bir sualdır. Bu sual asan görünən, əslində bir o qədər də çaşdırıcı sualdır. Çünki variantlarda verilən bütün sözləri mətində görə bilərik. Ona görə də bu çaşdırıcıdır. Adətən şagirdlər görürlər mətində, tutalım Pacific Ocean var, elə deyir cavab A variantıdır. Pacific Ocean'dır. Xeyr, bu tip testlərin cavabını belə tapmırıq. Mətinin nə haqqında olduğunu bilmək üçün ya vaxtınız varsa və mətni tam tərcümə edə bilirsinizsə, mətni tam oxumalısınız, yox əgər vaxtınız qalmayıbsa, siz daha qısa yollarla həll eləmək istəyirsinizsə, ilk bir iki cümləni oxuyub tərcümə etməlisiniz. Adətən mətnin ilk cümlələri mətnin nə haqqında olması haqqında bizə məlumat verir. Gəlin baxaq ilk cümlələrə. In 1996, Subaru Takahashi sailed alone across the Pacific Ocean. Gördüyünüz kimi, baxın, bu ilk cümləni tərcümə eləsək, biz artıq mətnin nə haqqında olduğunu başa düşə biləcəyik. 1996-cı ildə Subaru Takahashi sakit okean üzərindən tək üzüb keçdi. Deməli, mətnimiz sakit okeandan tək keçmək haqqındadır. Gəlin, indi variantlara baxaq. A variantında Pacific Ocean yazır. Xeyr, sakit okean haqqında danışmırıq. Sakit okeanı tək keçən bir adam haqqında danışırıq. Subaru and his life. Subaru və onun həyatı. Həyatından danışmırıq. Sailing alone in the ocean. Bəli, okeanda tək üzmək haqqındadır bizim mətnimiz. Yəni C variantı doğru cavabdır. A Japanese boy's failure. Yapon oğlanın uğursuzluğu. Modern equipment for sailing. Üzmək üçün müasir təchizatlar. Gördüyünüz kimi cavabımızı artıq tapdıq. İndi bizdə bəxtimiz gətirdi. Biz ilk cümlədən tapdıq bu sualın cavabını. Ola bilər ki, ikinci və yaxud üçüncü cümlələri də oxumaq bizə lazım olar. Bir çox hallarda isə mətnin ümumiləşdirilməsi sonda da verilir. Yəni, mətnin sonunda da verilir. Elə bu mətində də son cümlələrdə bizə mətn haqqında ümumi məlumat verilibdir. Yəni, ya ilk cümlələr, ya son cümlələr mətnin nə haqqında olduğunu bizə göstərir. İndi növbəti tapşırıqları işləyərkən, daha doğrusu növbəti oxu mətnlərinə baxarkən, siz görəcəksiniz ki, bəzi mətnlərdə də cavab məhz son cümlədən çıxacaqdır. Yəni, orta cümlələr bizə lazım deyil, ya ön cümlələr, ya son cümlələr. Növbəti tapşırıq, choose the correct statements according to the passage. Mətnə uyğun olaraq doğru cavabları seçməliyik. Gördüyünüz kimi burada bizə 4 dənə cümlə verilibdir. Və biz bu 4 cümlənin doğruluğunu yoxlamaq üçün mətnə nəzər salmalıyıq. Bunu da yenə tapmağın asan yolu, ilk cümləmizi gəlin oxuyaq. Subaru took a 2-month supply of water and food for his trip. Gəlin burada özümüzə açar söz seçək. Misal üçün, mən açar söz kimi
two man supply sözünü seçirəm. Siz ola bilər ki, başqa bir söz seçə bilərsiniz. Amma əsasən elə söz olmalıdır ki, ya xəbər, yəni xəbər olmasın, mübtəda olmasın. Çünki Subaru'nu, Tuku siz bütün cümlələrdə görə bilərsiniz. Digər cümlələrdə də görə bilərsiniz. Amma two man supply, water və yaxud food sözlərini ola bilər ki, bir və yaxud iki cümlədə rastımıza çıxar. İndi gəlin birinci cümləyə də seçdiyimiz açar sözü, yəni two man supply sözünü mətində axtaraq və onun bu cümlə ilə doğruluğunu müəyyənləşdirək. Two man supply. Baxın, he had a two man supply of food and water. Gördüyünüz kimi eyni cümlədir. In the boat, onun gəmisində 2 aylıq yemək və su təchizatı var idi, ehtiyatı var idi. Növbəti gəlin indi cümləmizə baxaq. Subaru took a two man supply of water and food for his trip. Gördüyünüz kimi bu elə doğru cavabdır. Çünki mətnimizdə bunun eyni ilə bu cümlə var. İkinci cümləmizə baxırıq. At the beginning of trip he had no problems at all. Açar söz kimi ola bilər ki mən götürürəm at the beginning of trip sözünü və bu birləşməni mən mətnində axtarıram. Gəlin, baxın, tapdıq. The beginning of the trip went very well. Səyahətin başlanğıcı, səfərin başlanğıcı çox yaxşı getdi. Bəli, problem olmayıbdı. Bizim tapşırığımızda da yazılıbdı ki, səfərin başlanğıcında heç bir problem olmadı. Bəli, 2 də doğru cavabdır. Elə biz doğru cavabı tapdıq artıq 1 və 2. İndi gəlin digər cümlələri də yoxlayaq. Ondan sonra cavabımızı təsdiqləyək. 3-də Subaru arrived in San Francisco on the 3rd of September. Mən açar söz kimi 3 sentyabr sözünü götürürəm. Adətən çalışın, əgər cümlədə xüsusi isim varsa, xüsusi ismi açar söz kimi götürün və yaxud San Francisco-nu da götürə bilərsiniz. 3 sentyabrı mən götürdüm və baxıram indi. 3 sentyabr, baxın burada tapdım. Gəlin indi cümləni oxuyaq. His parents expected him to arrive in San Francisco on September 3. Onun valideynləri inanırdı ki, ümid edirdi ki, o 3 sentyabr tarixində San Francisco-ya qayıdacaq, ancaq o qayıtmadı. But he didn't. Bizdə tapşırıqda nə deyir? Subaru San Francisco-ya 3 sentyabrda qayıtdı. Xeyr, bu yanlışdır, qayıtmadı. Bizə baxaq. Subaru Takahashi left San Francisco for Tokyo on July 22nd, 1996. Deməli, buradakı mən açar sözü götürürəm. 22 iyul 1996-cı ili və mətində onu axtarıram. Görək hardadır. Bəli, tapdıq. On July 22nd, 1996, Subaru left Tokyo. Bu tarixdə Subaru Tokyonu tərk eləyibdi. Bizdə bəs tapşırıqda nə deyir? Subaru San Francisco-nu tərk eləyibdi, deyir cümləmizdə. Xeyr, bu yanlış cümlədir. Deməli, 1 və 2 doğrudur. Doğru cavabı oldu, C variantı. Növbəti üçüncü tapşırığa baxırıq. Choose the correct variant according to the passage. Yenə mətinə uyğun olaraq doğru variantı seçməliyik. Yenə mən mətindən oxumadan işimi görməyə çalışacağım. Subaru was 14 years old. 14 sözünü açar söz kimi götürüb bunu mətində axtarıram. Deməli, 14 years old sözü bəli var. At age 14 he was the youngest person to sail. 14 yaşında o deməli sakit okeanı tək üzən ən gənc insanıydı. İndi baxırıq tapşırığımıza. Was 14 years old. Bəli, onun 14 yaşı var idi. Elə biri 1-dir doğru cavabın biri. 2-də had no navigation equipment. No navigation equipment açar sözüdür. Baxırıq cümləmizdə varmı? Mətnimizdə o varmı? Baxın, modern equipment var. Modern equipment for sailing. Onun müasir ləvazimatları var idi üzmək üçün. His navigation equipment, navigasiya sistemi də var idi. Deməli, yanlış cümlədir bu. Bizdə cümləmizdə deyir ki, onun navigasiya sistemi yox idi. Xeyr, var idi. 2 yanlışdır. 2 olan cavabları çıxırıq və cavablardan da biri 1-dir. Ya A variantı, ya C variantı bizdə doğru cavab kimi götürüləcək. İndi baxaq 3-ə. Was approved by most parents, yəni bir çox valideynlər tərəfindən qəbul olunurdu, təsdiqlənirdi. Baxırıq mətnimizə. Most parents sözünü gəlin açar söz götürək. Deməli, most parents sözünü açar söz kimi götürürəm və mətnimə baxıram. Deməli, most people say that parents shouldn't allow children to make such dangerous trip. However, some other people say that
Children should have adventures too. Əksər insanlar deyirlər ki, valideynlər uşaqlara belə təhlükəli səfərlərə icazə verməməlidir. Buna baxmayaraq, bəzi insanlar da deyirlər ki, uşaqlar da, yaxşı olar ki, uşaqlar da maceraları olsunlar və yaxud maceradan keçsinlər. Deməli, biz buna uyğun olaraq üçüncü cümləyə baxırıq. Bir çox valideynlər tərəfindən bu qəbul edilmir. Xeyr, əksər insan, yəni çox adam deyir ki, bu təhlükəlidir. Ona görə üçü yanlış cavab kimi götürürük. Üç yanlışdır. Bir dənə cavabımız qalır. C variantı 1 və 4. Had a radio talk to his parents. Valideynləri ilə radio vasitəsilə danışırdı. Radio talk sözünü burada açar söz kimi götürüb mətnə baxsaq, həmin sözü biz mətində axtarsaq, bəli, burada var. He also had a radio and other modern equipment for sailing. Bəli, radiosu var idi və radiosu ilə valideynləri ilə danışa bilirdi. Mətində də bu haqda yazılıbdır. Bəli, düzgün götürmüşük. 4 də doğru cümlə doğrudur. 1 və 4, yəni C variantı düzgündür. Növbəti tapşırığımıza nəzər salaq. Which of the following statements aren't mentioned in the passage? Mətində hansı fikirlər verilməyibdi? Yəni, bu haqda bizə məlumat verilməyib. Fikir verisində aren't mentioned yazılıbdı. Yəni, mətində olmayanlar seçməliyik. Birincidə, many people sailed across the ocean before Subaru. Before Subaru, Subaru'dan əvvəl okeanın üzərindən bir çox insanlar üzübdü, keçibdi. Gəlin, mətində baxaq. Many other people did this before Subaru. Bəli, Subaru'dan əvvəl bunu edənlər olubdu. Yəni, deməli, bir mətində deyilibdi. Biz isə mətində deyilməyən axtarırıq deyə biri yanlış cavab kimi çıxırıq və hansı variantlarda bir varsa onu da çıxırıq. İkidə, after certain period he could reconnect his parents. Müəyyən müddətdən sonra o valideynləri ilə yenidən əlaqə saxlaya bildi. Mətnimizə baxaq görək, bu haqda nəsə deyilibmi? Reconnect və yaxud parent sözlərini axtara bilərik. Mətində mən elə bir cümlə görmürəm. Sadəcə burada var. He talked to his parents by radio. Radio ilə, radio vasitəsilə o valideynləri ilə danışırdı. Və başqa bu haqda heç bir şey yazılmayıbdı. Bir də connect sözü var burada, fikir verirsiniz sizə. Connect him by radio. No one connect him. Was able to connect him by radio. Heç kəs onunla radio vasitəsilə əlaqə yarada bilmirdi. Yəni, bu haqda bizə məlumat verilməyibdir. Elə cavablardan biri 2-dir. Gəlin, bunu da seçək. 3-ə baxırıq. Subaru had modern equipment for sailing. Bunu artıq bayaq oxuduq. Üzmək üçün müasir təchizatı, ləvazimatları var idi. Bəli, bu doğru cavabdır. Yadınızdadırsa, bayaq ki, cümlələrin birində oxuduq. Yəni, bu mətində deyilib. Bizə mətində deyilməyən lazımdır. 3-ü də yanlış cavab kimi çıxsaq, elə yerdə qalır 2 və 4. His parents knew that Subaru would complete his trip successfully. Onun valideynləri bilirdi ki, Subaru öz səyahətini uğurla tamamlayacaqdı. Deməli, B variantı 2 və 4 burada doğru cavabdır. Hansılar ki, mətində deyilməyən cavablardır. 5-ci tapşırığa baxırıq. Write the close meaning of the word to hope from the passage. Hope sözünün yaxın mənasını istəyir. Close meaning sinonim deməkdir. Yaxın mənalı söz deməkdir. Hope ümid etmək, gözləmək deməkdir. İndi gəlin mətinə baxaq görək, mətində bu sözün qarşılığı kimi bizə nə verilibdir. Baxın, buradakı cümləmizdə his parents expected him to arrive in San Francisco cümləsində expected sözü var. Expected də nə isə ümid etmək, gözləmək deməkdir. Deməli, hope sözünün yaxın mənalısı expected sözüdür. Yəni, biz bu hissəyə expect yazmalıyıq. Bəli, qeyd etdim mən artıq to expect sözünü. Niyə to ilə yazdıq? Fikir verirsinizsə, baxın, to hope birləşməsi to ədatı ilə verilibdir. To ədatı ilə verilibdirsə, onun cavabını elə biz də to ilə yazmalıyıq. ING ilə verilsəydi, cavabı ING ilə yazmalıydıq. Yəni, söz hansı formada verilirsə, cavabı da o formada yazmaq lazımdır. To hope, ümid etmək sözünün sinonimi, close meaning, yəni sinonimi to expect sözüdür. Növbəti 6-cı sualda which word in the passage best fits the following definition? Mətindəki hansı söz aşağıdakı izahata uyğun gəlir? The place where someone is going. Kiminsə getdiyi bir yer. Görək mətində buna uyğun hansı söz verilibdir bizə?
Ümumiyyətlə, bu tip tapşırıqları işləmək üçün mətindəki bütün sözləri nəzərdən keçirtmək lazımdır. Artıq burada açar söz üsulu ilə tapa bilmirik. Yəni, bütün mətini nəzərdən keçirməliyik. Tərcümə edə bilməsək də mətini, ümumilikdə bütün sözlərə baxmalıyıq ki, görək ona uyğun bir söz bilirikmi? Əlbəttə ki, bax, bu tapşırıqları işləyə bilmək üçün sizin söz bazanız olmalıdır. Lüğət bazanız yetəri qədər olmalıdır ki, siz həmin sözün izahını tapıb çıxara bilərsiniz. Artıq burada sizə heç bir bilgi kömək eləməyəcək. Yəni, sadəcə və sadəcə sözün tərcüməsini bilməlisiniz. Hər iki tərcüməsini bilməlisiniz ki, həm definition-ı tərcümə edə bilməlisiniz, həm də ona uyğun olaraq sözü tapa bilməlisiniz. Bəli, bizə lazım olan söz the place where someone is going, yəni kiminsə getdiyi bir yer sözünün qarşılığı bizdə olacaqdır. Destination sözü, destination sözünün tərcüməsi gediləcək yer deməkdir və elə bizim doğru cavabımız da məhz bu sözdür. İndi gəlin bu sözü həmin cümlədə yazaq, tapşırığa yerinə yazaq. Bəli, qeyd etdik. 6-cı tapşırıqda bizə lazım olan söz destination, yəni gediləcək yer sözüdür. İndi isə 7-ci tapşırığa baxırıq. Complete a sentence by using a different word or words and structure according to the passage. Mətinə uyğun olaraq cümləni tamamlamalıyıq. Sadəcə biz different words, yəni müxtəlif sözlərdən istifadə eləməliyik. Fərqli söz və fərqli strukturdan istifadə eləməliyik ki, mətinin cümləni tamamlayaq. Mətindəki sözləri bir qədər dəyişməlisiniz. Subaru was the youngest traveler. Gəlin indi bu cümləni mətindən tapaq əvvəlcə və daha sonra biraz dəyişiklik eləyib cümləmizi tamamlayaq. Baxın, youngest sözünə uyğun olaraq, at the age 14, he was the youngest person to sail across the Pacific by himself cümləsini biz dəyişərək həmin cümləni tamamlamalıyıq. Yəni, Subaru was the youngest traveler cümləmizin əvvəli belə idi. Biz sonunu youngest traveler tamamlamalıyıq. Baxın, burada to sail verilibdir. Biz to sail-i necə dəyişə bilərik? Məsələn, sonuna ing artıra bilərsiniz. Əlbəttə ki, qarşısında bir bağlayıcı söz olmaqla. Youngest traveler who sails kimi işlədə bilərik və yaxud that sailing kimi dəyişə bilərik. Across the Pacific by himself tək sözünü necə dəyişə bilərik? Alone eləyə bilərik. Bildiyiniz kimi by himself özü tək deməkdir. Alone kimi işlədə bilərik və yaxud his own sözü ilə əvəz eləyə bilərik. Yəni, tək sözünün hansı qarşılığını bilirsinizsə, əvəz eləyərək bunu da yaza bilərsiniz. İndi mən həmin cümləni tamamlayacağım bir qədər dəyişmiş formada və yerinə yazacağım. Baxın, mən bu formada yazdım cümləni. Subaru was the youngest traveler who crossed the Pacific Ocean alone. Bir qədər dəyişiklik elədim. Yəni, Subaru sakit okeanı tək keçən ən gənc səyahətçi idi. Bir qədər dəyişiklik elədim, sinonimlərdən istifadə elədim və cümləni tamamladım. Növbəti tapşırığa baxırıq. Write an answer to the question by using a different word, words and sentence structure according to the passage. Yenə mətinə uyğun olaraq suala cavab verməliyik. Sadəcə sualın cavabında yenə fərqli sözlərdən və yaxud cümlə quruluşundan istifadə etməliyik. What do most people think about Subaru's trip? Belə cümlə oxumuşduq yadınızdadırsa, gəlin o cümləyə bir də baxaq. Most people sözü olan cümlə idi. Baxın, bu hissədə most people say that parents shouldn't allow children to make such dangerous trip. Bir çox insanlar deyirlər ki, valideynlər uşaqlara belə təhlükəli səfərlər etməyə icazə verməməlidir. Mən indi bu cümləni necə dəyişə bilərəm? Most people-ı saxlaya bilərik. Say sözünün yerinə, misal üçün, think işlədə bilərik, fikirləşmək sözünü. Daha sonra children sözündən sözünün özünü istifadə edirik. Uşaqlara icazə verilməməlidir. Məçula çevirək, gəlin. Ən yaxşı paraphrase etmək yollarından biri məlumu məçula çevirməkdir. Children shouldn't allow yox. Shouldn't be permitted və yaxud shouldn't be let və yaxud shouldn't be allowed sözlərindən istifadə edirik. Allow, let və permit üçü də icazə vermək deməkdir. Sadəcə mən onları məçula çevirdim. To make such dangerous trip sözünün yerinə isə such unsafe trip və yaxud such dangerous
travels sözlerini istifade edebilirsiniz. Dangerous yerine unsafe işletebilirsiniz. Trip yerine travel işletebilirsiniz vesaire. Bu formada değişebilirsiniz. Yine de bu sizin özünüzden, öz təxəyyülünüzden asılıdır. Bildiğiniz sözlerden asılıdır. Necə değişebilirsiniz? İndi mən bu cümleni değişib yerine yazacağım. Düzeltdik cümleni. Most people think that children shouldn't be let to make this kind of unsafe trip. Bəli, bir çox insanlar düşünürlər ki, uşaqlara belə təhlükəli səfərlər edilməyə icazə verilməməlidir. Gördüyünüz kimi bir qədər dəyişdik, sinonimlərdən istifadə elədik, məlumu məçula çevirdik və bununla da cümləmizin strukturunu dəyişmiş olduq. Son hissədə isə lüğət verilibdir. Həmin mətnə aid olan lüğət. Əgər bilmədiyiniz söz varsa, buradan qeydlərinizi götürüb öyrənə bilərsiniz. Mətnimiz bu qədər əziz şagirdlər. Tapşırıqlarımızı işlədik. Yenidən tapşırıqların üzərindən keçək. Mətnimizi heç oxumadıq. Demək olar ki, tərcümə eləmədik. Sadəcə bizə lazım olan hissələri tərcümə elədik. Ancaq bu o demək deyil ki, siz söz öyrənməməlisiniz. Əlbəttə sözləri bilməsəydik, tərcüməni bilməsəydik, biz bu mətni işləyə bilməzdik. Ona görə də lüğət bazanızın üzərində çox işləyin, nəinki qramatikanın üzərində. Qramatika getdikcə sıradan çıxır, aradan çıxır. Artıq qramatika olmayacaq yavaş-yavaş imtahanlarda. Görürsünüz, fikir verirsiniz, sizə sayı getdikcə azalır, ildən ilə bir sual azalır, iki sual azalır və daha çox reading və listening tipli tapşırıqlara önəm verilir. Artıq writing əlavə olunub 9-cu siniflər üçün. Ola bilər ki, gələn il 11-lər üçün də writing olsun və növbəti illərdə hətta speaking, yəni danışıq da salacaqlar imtahanlara. Ona görə də çalışın, ingilis dili bacarığınızı inkişaf elətdirin. Qramatikanı onsuz da az çox hər kəs öyrənir, hər kəs öyrənə bilir. Amma oxu, dinləmə, yazma, danışma bacarıqları demək olar ki, əksər adamda yoxdur, əksər şagirdimizdə yoxdur. Hər kəsin yaralı yeridir dinləmə və oxu tapşırıqları. Ona görə də məhz bu bacarıqlarınızı inkişaf elətdirin və bu tipli tapşırıqları daha çox işləyin. Biz də bacardığımız qədər kanalımızda sizə dəstək olmağa hər zaman hazırıq. Belə videolarımızı çox paylaşacağıq. Artıq yeni tədris ili başlayıbdır. Bu tipli videolarımız, izahlarımız çoxalacaqdır. Kanalımızı izləmədə qalın. Abunə olmağı unutmayın. Videolarımızı bəyənin və şərhlərinizi yazın ki, mən də bilim ki, mənim videolarım sizin üçün faydalıdır. Bugünlük bu qədər əziz şagirdlər. Hər hansı sualınız, təklifiniz olarsa bizə şərhlər bölməsində yazmağı unutmayın. Dərslərlə bağlı məlumatı almaq istəsəniz, dərslərə qoşulmaq istəsəniz, WhatsApp nömrəmizdən bizimlə əlaqə saxlaya bilərsiniz, yaza bilərsiniz. Bugünlük bu qədər. Növbəti videolarda görüşənədək. Hələlik.